Zilhiccə ayının 8-ci İmam Hüseyn əleyhissalamın Məkkədən çıxaraq Kərbəlaya doğru hərəkət etməsidir. Çünki ayın 9-u Müslim ibn Əqilin şəhadətidir. Amma bir neçə gün öncə artıq həmsə əmsi oğlu idi, Müslim Əqil İmam Hüseyn əleyhissalamın əmsi idi. Əmsi oğluna o Kufədə verilən əziyyətlərin xəbəri çatmışdı. Şəhadətindən bir gün qabaq İmam Hüseyn əleyhissalam artıq Məkkədən çıxır. Hətta qurbandan 2 gün öncə, yəni qurbanını, həccin əməlini orada başa vurmamış, bu rəmzi mənada deyərlər ki, öz qurbanlığını, yəni Əli Əsqər ki, 6 aylıq idi, belə quzuda gərək həcd olanda 6 ay tamam olsun, sonra kəsə biləsən. Yəni, öz qurbanlığını məcazi mənada həcdən götürüb Kərbəlaya gəlir. Yəni, Zilhiccə ayının 2-si Kərbəladan çıxır və 9-u əmsi oğlu Müslim ibn Əqilin şəhadət xəbərini alır. Və o Müslim ibn Əqil ki, İmam Hüseyn tərəfindən səfir idi, nümayəndə idi, çünki onlar deyirdilər ki, ya Hüseyn, ya Mövla, ya İmami, ya Seyyidi, ay mənim ağam, ay mənim. 18 min məktub yazmışdılar, bir rivayətdə varımızdır ki, yazmışdılar ki, qılıncımız qınında səni gözləyirik. Yetər ki, gəl bir söz deyəsən, biz sənin tərəfindən. Hətta Müslim ibn Əqilin haqqında yazırlar ki, o ilk gecə ki, gəldi çatdı Kufə məscidinə. Mən bunları biraz müqəddimə olaraq deyirəm ki, ta bir neçə günə də Kərbəla hadisələri canlanır, cilvələnir. Bu sözümüz elə müqəddimə olsun o hadisələrə. Axşam məsciddə məqrib namazı qılanda geri çönəndə gördü bir nəfər bu əbadır da, bu əbanın ətəyi yerə sürtülər yerlə. Əyilib Müslim ibn Əqilin əbasının ətəyindən, Müslim ibn Əqil əyilir həmin şəxsin əlindən ki, deyir, bu ədəbdən deyir, narahat olur ki, bir nəfər əyli onun əbasından öpə, əlindən tutur qaldırır, deyir, niyə belə eləyirsən? Deyirsən, imamın tərəfindən gəlmirsən. Sənin də əbun yerə dəyib bu din yolunda, bu İslam yolunda. İstəyirəm sənin əbun o tozunu üzmə, surətmə çəkəm. Tam mən əhli behişd olam. Deyir, əgər axıracan belə qalsın, bu əqidədə olsun, niyə görə biz namazda deyirik, ihdina sıratəl müstəqim? İhdinanın bir mənası da sabitna. Allah bizi bu yolda sabit qədəmlərdən elə. Nə qədər ibadətdə olub sonra yoluna azanlar? Məyər İmam Əleyhissalamın başına zərbə vuran qari Qur'an deyildimi? Hafizi Qur'an deyildimi? Hətta Kümeyli ibn Ziyad-ı Nəxəyi deyir ki, Mədinənin küçələrində o Qur'an oxuyanda İbn-i Mülcəm lənətullah əleyh. Qur'an oxuyanda onun səsinə sıraya düzülərdilər, dayanardılar. Ona görə biz hər dəfə deyirik, ihdina sıratəl müstəqim. Allah bizi bu yolda sabit qədəmlərdən elə, büdürüyənlərdən olmayaq, yolumuzu azanlardan olmayaq. Deyir, əgər axıracan belə qalsın, behiş dəhli olarsan. O ki, Müslim ibn Əqilin o fəaliyyətindən İbn Ziyad lənətullah əleyh xəbər tutanda Yəzid Şamda, indiki Suriyada onun Kufə valisi İbn Ziyad idi, nümayəndəsi. Xəbər tutanda dedi, hər kəs onu diri ya onun başım mənə gətirsə Müslim ibn Əqilin bir ənam caizə ki, boyun olmuşdu. Müslim ibn Əqil vuruşur, savaşır, ta yorulur onun kinosuna, filminə baxıb sussa, bir küncə Kufənin bir küçəsində sıxışır, qalır. Deyir, gördüm bir nəfər, hamıdan qabaq əlində qılınc, hamıdan qabaq üstümə gəlir.
Deyir, yaxınlaşanda baxdım, gördüm, bu həmin o şəxsdir ki, o birinci gecə əyli bəbamın ətəyindən öpürdü ki, öpürəm ki, mən əhl-i behişt olam. Dünya çoxlarımıza Allahdır, çoxların Allahdır həqiqətdə.